Beyləqan rayonunda Gödəklər, Arısu, Qəhrəmanlı, Allahyarlı, Bünyadlı avtomobil yolunun Allahyarlı kənd istiqamətində olan hissəsinin asfaltlanması işlərinə start verilib. Yeddi yaşayış məntəqəsini əhatə edən 36 kilometrli söz gedən avtomobil yolu Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən 4-cü texniki dərəcəyə uyğun yenidən qurulur. Yolun torpaq yatağının eni 10, hərəkət səsinin eni müvafiq olaraq 6 metr təşkil edir. Uzun müddət istismar nəticəsində deformasiya uğramış söz gedən avtomobil yolunun nəqliyyat vasitələrinin hərəkətində çətinliklər yaratdığı üçün əsaslı şəkildə yenidən qurulmasına ehtiyac var idi. Yollarımız çox pis vəziyyətdə idi, çox çətinlik çəkirdik. Çətinliyimiz oldu ki, gəlib gedə bilmirdik, sağçı çağırırdıq, gəlmirdik, xəstəmizi vaxtında çatdıra bilmirdik. Amma indi gözəl yolumuz çəkilir, Allah canlarını sağ eləsin, bizə də yaxşı, böyük hörmət qoydular bu kəndlər. Əhalinin gediş-gəlişi mümkünsüz idi. O cümlədən məktəblilərin məktəbə gedib gəlişi, qışda yağış, qar olanda palçıq dizdən olurdu, çökəklər, çalalar, gediş-gəliş yox idi. Kənd təsərrüfatı məhsullarımızın bazara çıxarılması gecikirdi, məhsullarımız zay olurdu. Bütün bunlar nəticəsində bugün çox gözəl, çox keyfiyyətli, belə bir gözəl bir yol çəkilir. Əlbəttə ki, bu yolun belə keyfiyyətli çəkilişində Azərbaycan Avtomobil Yolları Agentliyinə də öz xüsusi təşəkkürümüzü bildiririk. Layihəyə uyğun olaraq uzunluğu 8 kilometr olan Allahyarlı kənd istiqamətində aparılan yenidən qurma işləri çərçivəsində örtüyün və yol geyiminin, həmçinin torpaq yatağının yararsız hissələri qazılaraq çıxarılıb. Karxana çınqılı materialından torpaq yatağının bərpası və qazılmış hissələrin doldurulması işləri görülüb. Artıq bu hissədə texnoloji arıcılığa uyğun olaraq suvarma və qrunt sularının ötürülməsi üçün 10 yeni su ötürücü borunun tikintisi aparılıb. Yeni yol əsası inşa olunub. Hazırda yola yeni asfalt beton örtüyünün döşənməsi işləri icra olunur. Artıq asfalt örtüyünün alt qatının salınması işləri yekunlaşıb. İnşaat norma və qaydalarına əsasən asfaltlanma işləri bitən kimi yol boyu avtonəqliyyat vasitələrinin normal hərəkətini təmin etmək məqsədi ilə üfüqi nişanlama xətləri çəkiləcək, yol nişanları, zəruri yerlərdə avtobus dayanacaqları, kilometr göstəriciləri quraşdırılacaq. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin birbaşa nəzarəti altında aparılan yenidən qurma işləri sözsüz ki, təkcə 17 min əhalinin yaşadığı yaşayış məntəqələrinə rahat gediş-gəlişin təmin edilməsində deyil, həm də kənd təsərrüfatının inkişafına da şərait yaradacaq. Yolunuz açıq olsun.